bu Martuni sözünün üstündən xət market mardaçet sözünün üstündən xət çəkir. Komandir, hansı ad versiniz bura? İşğaldan azad edilmiş Ağdərənin girişində Azərbaycan bayrağı dalğalanıb. Bu barədə məlumat sosial şəbəkələrdə yayılıb. Qürur verici görüntülər sosial şəbəkələrdə çox sayılı bəyəni və rəy alıb. Allah ordumuzu qorusun. Ağdərə, bu bizim qələbə sevincimizdir. Bağışlayın şəhid analarım. Bu sevinc bizim qələbə sevincimizdir.